Bir daha bütün tamaşaçıları salamlayıram. Mənməzlərim sabahınız xeyirli olsun. Lider TV-də sizin səhətə baxırsınız və biz canlı efirdəyik. Birinci yarım saatimizin qonağı Əsədli İbrahim doktordur, cərrah, fiziatr, analitik psixolog, meditator. Hoş gəlmişsiniz doktor. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Təşəkkür edirəm ki, bugün bizimləsiniz və anonslarda da söyləmişdim ki, mövzumuz vərəm xəstəliyidir mənməzlərim. Əgər bu xəstəlikdən, bu bəladan əziyyət çəkən insanlar varsa, canlı efirdə isə bizə qoşula bilərsiniz. Buyurun, bizə zənglərinizi müraciət edin. Telefon nömrəmiz 513-806. Həkim dünəndən bəri söyləyir ki, nə qədər gəliz suallar olsa, nə qədər çətin suallar olsa, o qədər yaxşıdır. Buyurun, bizə zəng edin. Müxtəlif suallarınızla, təbii ki, mövzumuzla bağlı bizə müraciət edə bilərsiniz. Doktor, bir daha sizi görməyimi burada çox şadam. Vərəm nədir? Vərəm necə yayılır? Vərəm xroniki infeksiyon bir xəstəlikdir. Bunun yaranma səbəbi xırda bir çöplərdir. Bəli. Bu kifayət qədər davamlı bir çöplərdir. Ona görə də vərəmlə yoluxmaq çətin olsa da belə, yəni vərəmlə yoluxmaq elə də asan deyil. Gərək eyni zamanda bir neçə faktorlar bir yerdə olsun. Ən birinci aparıcı əlbəttə ki, burada amillərdən biri qidanın zəif olmasıdır, yeməyin zəif olmasıdır. Müəyyən mərhələlərdə olur ki, insanlar dietaya otururlar, yaxud da hansısa bir çətin vəziyyətlərə düşürlər. Onda qidaları zəifləyəndə əlbəttə ki, səhhətlərinə onda təhlükə yaranmış olur. Çünki ətrafda vərəm çöpləri çox yayılır. Onlar kifayət qədər davamlıdır. Onları heç nə demək olar ki, öldürmür. Yalnız onları ən tez mənfiddən birbaşa günəş şüalarıdır 5 dəqiqə ərzində. Amma onlar, o çöplər uzun müddətdir, küçə tozunda, qidalarda, süd məhsullarında uzun müddətdir qala bilirlər. Turşaya davamlıdırlar, ona görə də onları spirtlə, yaxud da ki, xloroformla dezinfeksiya eləmək çox çətin olur. Vərəm ən çoxu hava damcı yolundan yayılır. Lakin başqa yollarından da yayıla bilər. Ən çox da əhəmiyyət kəsb eləyir hava damcı yolundan yayılanda vərəmin ən çox sevdiyi orqanlardan biri, lokalizasiyası biri ağciyərlərdir. Əl xüsus da ağciyərlərin yuxarı payları. Bu da belə deyək ki, əsas patogmonik, belə deyək ki, elmi dildə desək, simptomdur. Yəni, vərəm nədir sadə dillə desək? Bu sətəlcəmdir. Ağciyərin sətəlcəmini, pneumoniyasını yaradan 100-ə yaxın mikroblar varsa da, onların 99-unu sadə kimi qiymətləndirmə isə də biri çox qəlizdir. Niyə? Obrislərinin xüsusiyyətini 3 günə müəyyənləşdirib, 1 ay, 2 ay müalicə eləmək olur. Vərəmi müəyyənləşdirmək üçün, onun xüsusiyyətini müəyyənləşdirmək üçün, deyək ki, dərmanlara davamlılığını müəyyənləşdirmək üçün haradasa 2 ay lazım olur. Ən yaxşı halda 10 gün, 15 gün. Ondan sonra da müalicəsi uzun müddətli davam edir. Haradasa 2 ilə yaxın. 3 mərhələdən ibarət olur. 2 ay iğnələrlə, tabletkalarla, birinci etap, ikinci etap 6-7 ay sezondan asılı olaraq həblərlə, tabletlərlə davam olunur. Sonra da bir il sezon profilaktik müalicə aparılmalıdır, yaz faiz ayları. Azərbaycan üçün bu mart-aprel, oktyabr-noyabr aylarına təsadüf edir. Və vərəmin yayılmasında əlbəttə ki, çox əhəmiyyətli rol oynayır sosial durum, insanların sosial durumu. Belə götürəndə vərəm kifdir. Evin necə ki kif basır, onu təmizləmək çətin olursa, vərəm əslində mikobakterium tuberkulozis onun adıdır, elmi adıdır. O kifdir. Bunu daha çox bakteriya, bakteriya deyil, amma bu daha çox göbələklər nəslinə aiddir, silsiləsinə. Ona görə də bunun bədəndən çıxarılmasına insanlarda ən vacib 3 dənə şərt olmalıdır. Yəni, vərəmin müalicəsində 3 dənə mütləq şərt var ki, bunu eləmək lazımdır. Yaxşı qidalanmaq, dərmanları aramsız, davamlı qəbul etmək və düzgün həyat tərzi. Düzgün həyat tərzi deyəndə biz nəyi nəzərdə tuturuq? Tozlu, nəmişli, tüstülü yerlərdə olmaması uzaq. Siqaret, araq, narkotiklərdən istifadə qadağandı, qətiyyən olmaz. Və təmiz havada çoxlu olmaq. Bu olarkən vərəm daha tez sağalır. Dönəmlərdə var idi ki, vərəm xəstəlikləri, müalicə müəssisələrini həmişə ya meşədə içində, yaxud da ki, hansısa bir təmiz havalı olan bir yerlərdə eləyirdilər. Mən xatırlayıram ki, Sovet vaxtında Şuşada xüsusi uşaqların sümük vərəmi üçün bir sanatoriyası var idi ki, bütün SSR-dən ora insanlar toplaşırdı və orada müalicəsini çox gözəl alırdı. Çünki bizim Şuşamızda çox gözəl havası və şəfa verici təbiəti var idi. Əfsuslar olsun ki, biz indi ondan məhrumuq. Lakin indi bizim digər bölgələrimizdə də indi dispanserlərimiz, sanatoriyalarımız var ki,
Orada da indi müalicə olub yararlanmaq olar. İnşallah yenə də müalicə alarlar. Məsələ Şuşada. Çox üzr istəyirəm doktor sözünüzü kəsirəm, amma tamaşaçımız var. Gəlin eşidəyin, görək tamaşaçımızın problemi nədir? Sabahınız xeyir olsun. Sabahınız xeyir. Salam xanım, Zəhmət xanım sözünüzü təqdim edin. Mən Gülənbər xanımam. Çox şadım. Özüm xəstələnməmişəm, amma vaxtilə xəstələnən adam olubdu. Bəli. Mən həkimdən öyrənmək istəyirdim, görüm. Təmasda olanda o xəstəlik sağalıb, pnimoniya olmuşdu əvvəl. Yatıb xəstəlik müalicə olunub. Pnimoniya. Bəli. O xəstəlik yenidən bürüzə verə bilər və yaxud da ki, o xəstə adamdan başqa bir adama təmasda olan vaxtı xəstəlik keçə bilər. Çox üzr istəyirəm, dəstəyi qoymayın. Sualınız olacaqmı tamaşaçımıza? Bir dənə sualım olmalıydı ki, siz səbəbini bilirsinizmi? Deyirsiniz ki, pnevmoniyadır. O vərəm olubdumu, yoxsa qeyri-vərəm? Yox, qeyri-vərəm idi. Qeyri-vərəm, tamam, oldu. Narahat olmayın. Sualınız aydındır. Çox sağ olun, Gülvər. Aydındır, təşəkkür edirəm. Çox sağ olun, xanım. Deməli, qeyri-vərəm pnevmoniyaları olanda onların infeksiyon təhlükəsi yalnız onun mənbəyindən asılıdır. Nətər? Ümumiyyətlə götürəndə pneumoniyanı yaradan 3 səbəbi sadə demək olar ki, bakteriyalardır, viruslardır, bir də mikobakteriya tüberkulozudur. Viruslar və mikobakteriya tüberkulozu yüksək, təhlükəli, infeksiyon xəstəliklər sayılır. Amma bakterial halda olanda bunlar da infeksiyon sayılmaqla, amma o qədər də yüksək təhlükəsi yoxdur. Ən əsas çox yayılan bakterial pneumoniyalardır. Bunlardan yayılması, belə deyək ki, təmasda olmaqla başqa adama keçmək təhlükəsi yoxdur. Deməli, xanım, tam arxain olun. Əgər həmən insan müalicə olubsa da, sağalıbsa da, artıq onun heç bir təhlükəsi yoxdur ətrafa və təmas zamanı da, deyirsiniz ki, o xəstəlik zamanı təmasda olduğunuzda da görə böyük təhlükə yoxdur. Ümumiyyətlə, xəstələnmək insan üçün kifayət qədər qəliz çətin məsələdir, çünki bizim öz müdafiə sistemimiz var, immunitetimiz var və bu immunitetimiz daima bizim keşiyimizdə durur və hər hansı daxil olan bakterial, virus və digər mənşəli göbələk olsun, nə olursa olsun, o bizi müdafiə eləyir. Sadəcə olaraq biz gərək özümüzü çox istəyək və öz müdafiə sistemimizə kifayət qədər yetərincə diqqət yetirək. Yəni, özümüzü zəhərləməyək, düzgün qidalanaq, düzgün su maya qəbulunu eləyək. Yəni, sağlam həyat tərzi haqqında ola bilsin ki, başqa bir verilişlərdə söhbət eləyərik. Amma indi vərəmə gəldikdə isə, pneumoniyalara gəldikdə isə deyərəm ki, vərəmin müəyyən dövr üçün çox təhlükəlidir. Yəni, vərəmdə o bakteriya ifraz elən dövr çox təhlükəli dövrdür. Tüpürcəklə, bəlğəmlə, insan öskürəndə o bəlğəm ətrafa yayılır. Və statistika göstərir ki, bir vərəm ifraz eləyən xəstə il ərzində ona yaxın xəstəni yoluxdura bilir. Bu isə kifayət qədər təhlükəli bir problemdir. Son 20-30 ildə bəşəriyyətdə böyük bir problem də yaranıb vərəmlə bağlı. Bu da nə ilə əlaqəlidir? Onu da deyim ki, insanlar çox diqqətli, ayıq və sayıq olsunlar. Məsələ ondadır ki, vərəm bəşəriyyətdən hələ öncə planet üzərində var idi. İnsanlar bəlkə də yox idi ki, bu vərəm çöpləri var idi. Nə qədər bəşəriyyəti biz bilirik, sivilizasiyaları bilirik, o qədər də vərəm çöpləri mövcuddur. İnsanın bəşəriyyətin tarixi boyunca vərəmlə mübarizələr aparılıbdır. Nələr təki istifadə olunmayıbdır. Yalnız 1944-cü ildə Fleming'in streptomitsini icad eləyəndən sonra vərəmlə mübarizədə uğur əldə olmağa başladı. Hərçənd ki, Fleming o vaxt demişdi ki, antibiotikləri satışa buraxmaq olmaz. Onları yalnız xüsusi nəzarət altında xəstəxanalarda verilməlidir. Lakin bu satışa buraxıldı və ondan sonra belə bir, rus dilində belə söz var, gonkovo oruzheni. Yəni, bu o deməkdir ki, biz silahları başlayırıq bir-birimizdən ötüşməyə. Biz insanlar, bəşəriyyət, antibiotiklər icad edirik, kimya preparatları icad edirik onları müalicə eləməyə. Onlar da canlılardır, onlar da mübarizə, müharibə aparılır bizlə. Onlar da qalxanlarını yaradırlar. Biz bir dənə dərman yaradırıq, onlar o dərmana davamlıq yaradır. Vərəm çöpləri elə bir qəliz çöplərdir ki, onları bir ya iki dərmanla müalicə eləmək olmur. Eyni zamanda gərək 5-6 dərmanla onları müalicə eləyəsən. Bəşəriyyətdə bugün haradasa 10-12 dənə dərmanımız var ki, biz şərti olaraq onları iki yerə bölmüşük. Birinci cərgə adını qoymuşuq, ikinci cərgə adını qoymuşuq. Birinci cərgəyə daha effektli, keyfiyyətli dərmanlar qoymuşuq. İkinci cərgəyə biraz zəif, amma bunlar zaman-zaman yerini dəyişə bilirlər. Çünki həmən o mikroblar, o vərəm çöpləri onlara qalxanını yaradırlar, davamlılığını yaradırlar. Və təsəvvür edin ki, elə bir situasiya hal-hazırda indi yaranır ki, istifadə elədiyimiz bir 10-12 dərmana qarşı elə
onların ştamları var ki, növləri var ki, onlar tam davamlıdır. Bu o deməkdir ki, elə bir ştamla yoluxmuş xəstənin sağalmağa heç bir şansı yoxdur. Və bugün üçün vərəm dünyada ən böyük təhlükəni təşkil edir. İnfeksiyon xəstəlikləri arasında tələfatına görə dünyada birinci yeri tutur vərəm. Və dünyada ən çox təhlükə yaradan dərmanlara davamlı vərəm çöpləridir. Bu belə deyək ki, mükəmməl bioloji bir silahdır. Və bizim fiziatrlarda bu mübarizə ilə öndə gedib, mübarizəni aparırıq ki, bizim insanlarımızın səhhətini qoruyaq, çalışdığımızı da eləyirik. Amma insanlar da özlərindən çox arxayın olmasınlar, yəni çox ayıq, diqqətli olsunlar ki, çünki vərəmin tutulma ehtimalı az olsa da müəyyən risk səbəbləri var ki, o onu artırır. Hansılardır? Dediyim kimi, zəif qidalanma, nəmişli, tozlu yerdə, məişətdə ya işdə yaşamaq. Pis vərdişlər. Xroniki streslər, məsəl üçün, streslər ola bilər psixoloji ya fiziki. Araq, narkotik, siqaretlərin qəbulu bunların ən birinci önündə durur. Bu da orqanizm üçün stresdir. Vərəm ifraz eləyən hansısa bir xəstə olmalıdır yanında. Bəli. Bir də xroniki hansısa xəstəliklər. Məsəl üçün, şəkərli diabetlə olan xəstələrdə, 3 ildən, 5 ildən artıq şəkərli olan xəstələrdə vərəm ehtimalı artır. İbrahim doktor, çox üzr istəyirəm. Bir daha tamaşaçılarımızın nəzərinə çatdırırıq ki, mənim əzizlərim, bizə zəng edə bilərsiniz və İbrahim həkimə suallarınızla müraciət edə bilərsiniz. Telefon nömrəmiz 518-06, ekranlarda görəcəksiniz, 012-510-38-06. Və söyləmək istəyirəm ki, bütün klinikaların nəzərinə çatdırmaq istəyirəm ki, bizimlə əlaqə saxlaya bilərsiniz. Siz də bütün bizim verilişimizdə iştirak edən qonaqlar kimi, siz də bizim verilişlərimizdə iştirak edə bilərsiniz. Buyurun, bizimlə əməkdaşlara sizi dəvət edirik. 050-674-7901 telefon nömrəmizə zəng edib, bizimlə əlaqə saxlaya bilərsiniz. 050-674-7901. Bir məmnuniyyətlə sizi burada gözləyirik. Gəlin, siz də bizim iştirakçılarımızdan biri olun və inşallah inanıram ki, zəng edənlər də olacaqlar. Doktor, siz söylədiniz ki, bir çox insanlar yoluxa bilər. Əgər bir ailədə kimsə bu xəstəliyə yoluxubsa, digər ailə üzvləri nə etməlidirlər? Necə özlərini qoruya bilərlər? Əgər hər hansı bir ailədə, hansısa bir ailə üzvündə vərəm təsdiq olunubsa, dərhal bütün ailə üzvləri müayinədən keçməlidirlər. Normada bu çoxdan sınanmış üsullar var. Fluoroqramma, yəni kütləvi surətdə olan ağciyərlərin skrining üsullarından biridir. Yəni, renginin balaca bir formasıdır. İndi artıq müasir dövrdə rəqəmsal fluoroqrammalar da var. Bu, rahat və tez keçirilir. Onların şüallanması da azdır. İnsanlar qorxmasınlar, rahat gəlib keçə bilərlər. Bizim bütün müəssisələrimizdə artıq bu rəqəmsal qoyulubdur fluoroqrammalar. Yaxşı təbiyyətdə ki, böyük rengin şəkili eləməkdir, amma fluoroqramma da kifayət edir. Ondan sonra təhlükə olarsa da mantu sınaqları, Sovet dönəmində bütün uşaqlara, hamısına məktəblərdə zaman və zaman kateqoriyalar var idi ki, mantu sınaqları qoyulurdu. Hal-hazırda da istənilən, əgər şübhə varsa da, əgər həkim yaxud da ki, ailə üzvləri şübhələnirlərsə ki, bunda bir şey ola bilər, mantu sınağı qoyulur və bəlğəm varsa da ən dəqiqi bəlğəmin yoxlanmasıdır, bəlğəmin bakterioloji müayinəsidir. Bütün insanlar keçməlidir ailə üzvləri, əlaxsus 14 yaşına kimi uşaqlar. Bizdə indi hal-hazırda da bu saxlanılır. Uşaqlar doğulan kimi birinci sutqasında onlara xüsusi zəiflətdirilmiş vərəm çöplərinin vaksinası vurulur, buna BCG vaksinası deyilir və bu da yoluxmanın, xəstələnməyin qarşısını bir qədər alır. Alır. Lakin çox üzr istəyirəm. Tam almır. Tam almır. Çox üzr istəyirəm, növbəti zəngi də qəbul edəyin. Sabahınız xeyir olsun, alo. Alın, sabahınız xeyir olsun. Salam xanım, buyurun, təqdim edin özünüzü. Salamlayıram, İbrahim həkimi salamlayıram. Salam. Mənim belə bir sualım var ki, ola bilər ki, vərəmlə infeksiyada olarsan, amma ki, immunitet gücdə olduğundan vərəm keçməyə bilər. Elə bir şey ola bilər. Maraqlı ola bilər, bəli xanım. Çox sağ olun, təşəkkür edirik. Deməli, vərəm elmi dildə desək, limfotrop və immunokompetent xəstəlikdir. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, vərəm çöpü orqanizmə daxil olanda insanın sehli qişalarından daxil olur, əlaxsus yuxarı tənəffüs yollarından. Və limfa düyünlərdə bir müddət orada mübarizə gedir. Yəni, limfa düyünlərə gəlib çatır və orada mübarizə gedir. Bu, bir neçə ay çəkə bilər. Elmi dildə buna deyirlər prodromal dövr. Yəni, hər hansı bir infeksiyon xəstəliyin bürüzə verməsinə manifestasiya deyildikdə, kliniki əlamətlər deyildikdə, ondan öncəki dövrə prodromal dövr. Yəni, gizli, sirri mübarizə gedir limfa düyünlərdə.
ya bizim makrofag, leukosit, nitrofillər o mikropları öldürəcəklər, yaxud da ki o mikroplar üstün gəlib bizimkilər yiyəcək. Burada çətinlik nədən ibarətdir? Vərəm çox nadir bir axma xəstəliklərdən biridir ki, o hüceyrə daxili parazitizmə gətirib çıxardır. Bu nə deməkdir? Adi halda istənilən yad cisim bizə orqanizmə daxil olduqda bizim müdafiə hüceyrələrimiz amibovari hərəkətlərlə onları öz bətninə daxil edirlər və sonra da əridirlər. Amma elə bir mərhələ olur ki, hüceyrə daxili fermentlərin zəifliyi nəticəsində onlar öz bətninə daxil etdikdə onlar əridə bilmirlər və həmin o çöplər qalır bizim hüceyrələrimizin içində. Bunu tək mikobakteriyalar yox, eyni zamanda qanakoklar, xlamidiyalar və ureaplazma, mikoplazma kimi mikroplar da yarada bilir. Və bu da müəyyən çətinlik yaradır, çox çətinlik yaradır. Niyə? Çünki istifadə etdiyimiz dərmanlar, deyək ki, antibiotiklər, onlar hər hansı mikrobun proseslərini pozurlar, ya plazmasında, ya nüvəsində. Və təsəvvür edin ki, biz daxil elədikdə orqanizma, o zəhər dəslində antibiotiklər, bizə də zəhər təsir eləyir. O bizim gərək qanımızdan keçsin, qaraciyərimizdən keçsin, sonra toxumalarımızdan keçsin, sonra bizim öz hüceyrələrimizin membranasından keçsin, sonra öz hüceyrələrimizin plazmasından keçsin, sonra mikrobun membranasını dəfələsin, onun sitoplazmasını dəfələsin, sonra onun nüvəsinə girsin və onun nüvəsində nə isə sintezi, zülalın sintezini pozsun. Bu da kifayət qədər bu bariyerləri keçəkdə o mikro dərmanların mikroba təsir miqdarı o azalır. Ona görə də onlar davamlılığı yaratmağa daha çox meyillidirlər. Və belə olan halda nə baş verir? Xanımın sualına cavab olaraq, bəli, elə bir moment olur ki, bir çox insanlar yoluxur, biz deyək ki, belə bir el arasında söz var ki, vərəm çöpü hamıda var. Yəni, o nə deməkdir? Əlbəttə ki, hamı xəstə deyil, lakin vərəm çöpləri hər saniyə hər bir insana daxil ola bilir. İnsanın immuniteti güclü olduqda, onlar yoluxmur. Məsəl üçün, bizim həkimlərimiz, bizim tibb işçilərimiz, tibb bacılarımız, bizim bütün işçilərimiz illər boyunca orada işləyir. Onlar hamısı xəstələnmir ki. Əlbəttə ki, onlar da zəifləyəndə, hansısa bir problem olanda xəstələnə bilirlər. Lakin bu hər zaman basit. Profilaktik tədbirlər yəqin ki, görünür. Yox? Yox, yox. Bunun profilaktikası yoxdur. Necə, doktor? Boyu... Mən dedim axı, belə bir söz var. Körək bol olarsa, basılmaz vətən. Mənimsə başqa bir deyimim var. Yemək bol olarsa, basılmaz bədən. Yəni, yeməyimiz kifayət qədər olarsa, vələmlə xəstələnmək mümkün deyil. Axı, bütün o tibb işçiləri də vaxtı-vaxtında öz qidalarına o qədər də fikir verə bilmirlər, doktor. Bizim tibb işçilərimiz bilirlər ki, bütün vərəm məsələlərində işləyən tibb işçiləri bilirlər ki, yeməkləri vaxtı-vaxtında yeməlidirlər. Ola bilər, ola bilər. Onlar vaxtı-vaxtında azdanmı, çoxdanmı, bir balaca yeməyini, qidasını verdikdə onlar yeyirlər. Sağ olsun. Bizim indi bütün məsələlərdə indi yemək məsələsi tam öz qaydasına qoyulubdur və bütün bizim xəstələrimizə də yemək vaxtı-vaxtında verildiyinə, kifayət qədər və keyfiyyətində verildiyinə görə də onlar hamısı kifayət qədər qidalanır. Doktor, bəs hansı fəsadlara səbəb ola bilər? Təbii ki, burada fəsadsız mənə gəlir ki, vərəmin çox təhlükəli, ölüm təhlükəli fəsadları var ki, bunlardan ehtiyatlı olmaq lazımdır. Əlbəttə ki, ən birinci vərəmin ölüm təhlükəli fəsadı qanaxmadır. Vərəm çöpləri insan orqanizmində o bütün orqan və sistemləri zədəllədiyi halda dırnaqdan tutmuş saça kimi bütün orqan və sistemləri, elə orqan və sistemi yoxdur ki, vərəm zədələməsin. Amma 90%-ı ağciyərlərdə olur. Və ağciyərlərdə yeyir, çürüdür ciyəri, deşiklər əmələ gətirir və damarların da divarını yedikdə orada qan xayxırma, qanaxmalar verə bilər. Əgər xırda damarlardırsa, venoz damarlardırsa, bu qan xayxırma kimi özünü bir üzə verə bilər. Əgər iri vena damarlarıdırsa, yaxud da ki, arterial damarı hansısa orta və iri həcmdə olsa, bunda güclü qanaxmalar ola bilər, hətta profuz qanaxmalar da ola bilər ki, onlar bir neçə saniyə ərzində insanı tələf eləyə bilər. Bu, ən təhlükəli fəsadlardan biridir. O birisi fəsadlardan, ən çox yayılmış fəsadlardan pneumotoraksdır. Yəni, ciyərin üst pərdəsi kövrəlir, nazikləşir, yeyilir və hər hansı bir cüzi bir fiziki iş olsa da deyək ki, acına öskürdü, möhkəmdən güldü, biraz yük qaldırdı, nəsə bir zədə dəydisə, yüngülvari olsa da belə, o pərdə partlayır və ciyər yatır. Sonra o birisi fəsadlardan da biri ciyərə su yığılmasıdır. Çox vaxtı insanlarda ciyərinə su yığılanda deyirlər ki, hə, su içmək çox olmaz. Mən də yara fəsi qutardı, amma demək istəyərdim ki, əlbəttə, həddindən artıq çox su içmək olmaz, lakin sizin içdiyiniz su ciyərinizə yığılmır. Ona görə də özünüzü yayın istisində ciyərə su yığılıb deyə
sudan özümüzü məhrum eləmiyin. Onda daha çox problemlər yaşamış olarsınız. İlçin doktor, çox özür istəyirəm. Bizə ayrılan vaxtın sonuna gəldi çatdır. Çox, İbrahim doktor, çox özür istəyirəm. Çox maraqlı bir insansınız. Həm də ki, peşəkar həkimsiz. Sizi bir daha studiyamızda inşallah, görməyə çox şad olaram. Ümid edirəm ki, bir daha bizim qonağımız olacaqsınız mütləq şəkildə. Mütləq gələcəm. Özünüzü qoruyun, kanalı dəyişməyin, bizimlə qalın. Çünki qısa bir reklam fasilədən sonra biz yenidən studiyada olacaq və ikinci qonağımız həkim androloq olacaq. Gözünüz bizdə olsun, kanalı dəyişməyin. Yeni qoşulan bütün tamaşaçıları salamlayıram, məhəmməzlərim. Sabahınız xeyirli, günləriniz hər zamanın uğurlu olsun. Lider TV-də sizin səhətə baxırsınız, biz canlı efirdəyik. Və ikinci yarım saatimizin qonağı Dr. Can Poladdır. Demək, Dr. Can Polad, bilirsiniz ki, klinikanın rəhbəridir və elmi işçi terapevt androloq, Ukrayna Androloq Assosiasiyasının üzvü, Ukraynanın tibb elmləri namizədidir, məhəmməzlərim. Onu salamlayıram, sabahınız xeyir olsun, xoş gəlmişsiniz, doktor. Və bugünkü mövzumuz, məhəmməzlərim, bugün biz, demək, sidik cinsiyyət sistemi xəstəlikləri əlamətləri, diagnostika, müayənə, müalicə prinsiplərindən və təbii ki, profilaktik metodlara da toxunacaq. Mövzumuz budur. Əgər mövzumuzla bağlı suallarınız olacaqsa, buyurun bizə zəng edin. Telefon nömrəmiz 518-06-dır. Mövzumuza keçid almamışdan öncə qısa bir məlumat klinika haqda sizə verim və sonra söhbətimizi davam edəcəyik doktorla. Doktor, bildiyimə görə yeni Binəqədidə filialınız açılıb, düzdür mü? Binəqədi filialı və Binəqədi sakinlərinə həmin o klinikada, həmin o filialda 50% endirim edirsiniz, düzdür mü? Müayənə, müalicə, yəni ki, hər şeyə aiddir bu. Hər bir şeyə aiddir. Demək ki, orada bizdə ümumi qayda var ki, aksiyalar var idi ki, yaxmanın qəbulu, həkim qəbulu. Pulsuz keçirilir, bəli. Spermogram, asidi maniyyət pulsuz uydu. Bəli. Və digər maniyyətdə 30% endirim var idi. Ancaq Binəqədi filialında 50% endirim var. 50% endirim. Binəqədi sakinlər üçün. Məhz Binəqədi sakinləri üçün, mənim məhzlərim sizi təbrik edirəm bu münasibətlə, artıq şəhərə gəlməyə ehtiyacı yoxdur. Və nömrəsi də var sizin mümkün sonunda. Buyurun, deyin nömrəni. 412-22-62. 412-22-62. Doktor Can Polada və sizin bütün tip personalına təşəkkür edirik. Çox sağ olun. Bu cür gözəl fürsət yaratmışsınız insanlar üçün və bütün Binəqədi sakinləri 50% endirimlə yararlana bilərlər həmin klinikada. Və şəhərdəki klinikanızdan da söhbət açar. Doktor Can Polad klinikası bilirsiniz ki, Təzə Bazarın arxasında yerləşir. Ünvanı da söyləyim. Mərdanov qardaşları 41-47-də. Nəsimi rayonundadır bu məhəmməzlərim. Müraciət edin, həkim qəbulu pulsuzdur, unutmayın bunu. Dr. Can Polad klinikanın saytı da var, drcanpolad.az və Facebook səhifələri var. Facebook səhifələri bəyənməyi unutmayın məhəmməzlərim. Və bilirsiniz ki, keçən mövsümdən biz söyləmişdik, anonim xidməti var. Əgər siz 050 və 051 abunəçiləri isə bundan yararlana bilərsiniz məhəmməzlərim. Tam gizli şəkildə telefon nömrənizi söyləmədən, adınızı, soyadınızı söyləmədən sadəcə olaraq öz probleminizi Dr. Can Polada danışırsınız. Bu nömrəyə də ancaq və ancaq Dr. Can Polad cavab verir. 69-29 nömrəsindən söhbət gedir. Əgər 051 və 050 abunəçiləri isə zəng edirsiniz, problemlərinizlə doktorla bölüşürsünüz. 24 saat ərzində bu nömrə sizin xidmətinizdədir, sizin ixtiyarınızdadır. Buyurun, zəng edin, problemlərinizlə bölüşün. Problemlər nədən ibarət ola bilər? Psixoloji dəstəyə ehtiyacınız varsa, sonsuzluqla, misal üçün, üzləşmişsinizsə, utanırsınız, ailədə hər hansı bir problemləriniz olub, sırf, yəni, ola bilsin ki, sonsuzluqla bağlı sizə, necə deyim, pis rəftar görürsünüz ətrafdan, həyat yoldaşınızdan, qaynanadan və bölüşmək istəyirsiniz kiminləsə, ola bilsin ki, bəzi hər birimizin başına gəlir, elə bir problemlər var ki, özümüzə qapanırıq və düşünürük ki, anamıza, rəfiqəmizə, kiməsə danışsaq, yəni pis olar, düzgün qəbul etməzlər və bu fikirlərdən uzaq olmaq üçün 69-29-a zəngindim məhəmməzlərim. Dr. Can Polada etibar edə biləsiniz, çünki o nəinki terapevt androloqdur, həm də ki, çox gözəl psixoloqdur və bundan yararlanın məhəmməzlərim. Sonra infeksion xəstəliklərlə üzləşmişsinizsə, klinikaya utanırsınız müraciət etmək. Dr. Can Polada müraciət edin, mələ gəlir ki, onunla telefonla əlaqə saxlayandan sonra, onunla bir söhbət edəndən sonra bütün bu problemlər, gərginlik, haradasa qalacaq arxada və siz özünüzdə güc tapıb klinikaya gələcəksiniz. Məhz Təzə Bazarın arxasında yerləşən klinikaya və yaxud da Binəqədi filialına. Və digər yeniliklər varmı, doktor?
Hələlik yox. Diye bir yenilik de odur ki, biz təzə bir aparat getirdik klinikaya. Demek ki, o matrix urologdur. Təbii ki, bunun funksiyalarını görən aparatlar var idi bizdə, digər kariyanın. Ama bu aparatın fərqi ondadır ki, deyək, o birisi aparatda deyək, load terapiya idi. Lakanlatır zaten davleniya deyirlər, mənfi təzik yaradırdı elektrik disfunksiyada. Eyni zamanda infraqırmızı şualar verirdi ki CD kanalına. Ancak burada demek lazerle fərqi oldu ve bu da çok yani bizim klinika için yeniliktir ve Resquam için de yeniliktir ki biz bu müalicə metodundan da erektil disfunksiyanın müalicə edəcəyik. Yani maşallah olsun ve tabii ki rejissorumuzdan xahiş ederim, video çarxı da nümayiş etdirəcəyik, tamaşaçılarımız görəcək. Ama video çarxa bakmamışdan önce söylemek istedim, canlı efirde ise tabii ki androloğa müraciət edə bilirsiniz, telefon nömrəmiz 012-518-06'dır. Mən məsələn bütün həkimlerin nəzərinə çatırmaq istedim, klinikaların ve həkimlerin, diqqətiniz məndə olsun. Eğer siz de bizim qonaqlarımız kimi verilişlerimizə iştirak etmək istəyirsinizsə, buyurun bizə müraciət edin, sizi dəvət edirik. Əməkdaşlığa telefon nömrəmiz 050-674-7901 050-674-7901. Məhz bu nömrəmizə zəng edib bizimlə əlaqə saxlaya bilərsiniz və böyük məmnuniyyətlə sizi mən Lalə burada gözləyirəm. Mən məzlərim gəlin sizinlə bir gəli video çarxa baxaq. Doktor Can Polad klinikasına aid video çarxa. Sonra yenidən studiyadayıq. Buyurun, baxın. Sonsuzluq, cinsi zəiflik, cinsi və geri cinsi yola keçən infeksiyaların son fəsadı olan cinsi inkişafdan qalma, hamiləliyin erkən pozulması, fiziki və əqli cəhətdən qüsurlu uşaqların doğulması, sidik ifrasının pozulması, sidik saxlamanın çətinləşməsi, prostat vəzin iltihabı, böyüməsi və adenoması kimi xəstəliklər kifayət qədər ciddi xarakter alaraq geniş şəkildə yayılıb. Çıxış yolu axtarırsınız? Elə isə Doktor Can Poladın klinikasına buyurun. Doktor Can Poladın klinikasında daha bir yenilik. Azərbaycanda ilk dəfə yalnız dünya 3 ölkəsində mövcud olan sonsuzluq və cinsi zəifliyin müalicə və müayinəsində möcüzəvi təsirə malik olan Akian aparatı. Amerika və Cənubi Koreyanın birgə istehsalı olan bu aparatın əsas funksiyası sonsuzluğun müayinə və müalicəsidir. Aparat kişilərdə damar patologiyası ilə bağlı erektil disfunksiyanı təyin edir, məlumatı verir və eyni zamanda həmən patologiyanı aparat özü müalicə edir. Yüzlərlə ailəyə övlad sevinci bəxş edən Doktor Can Poladın klinikasına siz də sağlamlığınızı etibar edin. Bəli, siz də öz sağlamlığınızı və təbii ki, ailə üzvlərinin sağlamlığını Doktor Can Polad klinikasına etibar edə bilərsiniz mənim məsləhətlərim. Unutmayın ki, məhz bu klinikada həkim qəbulu pulsuzdur. Hər zaman Doktor Can Polad və onun çalışdığı kollektivi sizin qayğınızı çəkməyə hazırdılar. Və bu kollektiv çox mehribandır. Klinikaya gəlin, mənə elə gəlir ki, bu klinikaya gələn insanlar heç kim bu klinikadan narazı çıxmaz. Və hər birinizi dəvət edirəm, çünki bu klinikada nəinki androloji şöbə fəaliyyət göstərir. Çox gözəl laboratoriya var bu klinikada və ultrasəs müayinə kabineti, ginekologiya şöbəsi var, fizioterapiya şöbəsi ümumiyyətlə mükəmməl bir super bir metoddan istifadə edirlər. İnanın ki, dərmanlarla müalicə gedə-gedə paralel olaraq fizioterapiyadan da çox geniş şəkildə istifadə edir məhz bu klinika. Hər birinizi dəvət edirəm və bir daha xatırladıram, internet saytları var, Facebook səhifələri də var, bəyənməyi unutmayın və anonim telefon xidmət 69-29-050-051 abunəçiləri müraciət edin. Və bütün binəqədliləri buradan təbrik edirəm. Gözünüz aydın olsun. Artıq Doktor Can Polad filialı sizin rayonunuzda da var. Doktor, mövzumuz CD cinsiyyət sistemi xəstəlikləri, diagnostika, müayinə, müalicə metodları. Ümumiyyətlə, CD cinsiyyət sistemi xəstəlikləri hansı xəstəliklərdir? Əlamətləri varmı və əlamətlə, misal üçün əlamətsiz, simptomsuz keçə bilərmi bu infeksion xəstəliklər? Çox sağ olun. Demək, sidik cinsiyyət sisteminin xəstəlikləri iki, deyək ki, yolla orqanizmə daxil ola bilir. Birincisi cinsi yolla, bəli. Yəni ki, təsadüfi insanlarla cinsi əlaqədən zamanı. İkincisi isə, deyək ki, bu qeyri-cinsi yolla. Yəni, qeyri-cinsi yolla infeksiya orqanizmə daxil ola bilir məşəd əşyaları vasitəsilə, deyək ki, yoxlanılmamış qanın köçürülməsi vasitəsilə. Deyək ki, gözəllik salonlarında və bərbərxanalarda deyək ki, qeyri-steril istifadə edilən kəsici, deşici xarakterli alətlərdən istifadə etməklə. Və eyni zamanda istəyirdim deyəm ki, ikinci bir də odur ki, orqanizmdə hər hansı bir orqanda deyək ki, bir infeksiya varsa,
o infeksiya inen yolla sidik cinsiyet sistemine, yani tipte inen yol diyelir buna, yenir ve deyir ki burada yatak salarak illerle sidik cinsiyet sisteminde hastalıklar, büyük fesadlar töredir. Ben isterdim deyim ki sidik cinsiyet sisteminin cinsi yolla geçen hastalıkları 80% halda tam, demek olar ki hiçbir alametsiz, alamet hissetmeden hastalık geçebilir, daxil olabilir cinsi yolla. Ona göre de insanlar bunu səhv salır, bilmir, vaxtında həkimə müraciət etmirlər. Deyək ki, xəstəlik gizli gedir orqanizmidə və böyük fəsadlar törədir. Xəstə olduğu halda özünü tamamilə praktik sağlam sayır. Və gəlib deyək ki, təsadüfü müayinədə bəzən, deyək ki, həmən infeksiyalar üzə çıxa bilər və yaxud da ki, deyək ki, bu insanlar ailə qurur, uşaq probleminə rastlaşır, toy gecə sığursuzluğundan rastlaşır, ailədə cinsi zəifliklə rastlaşır. Deyək ki, bu zaman bunlarda həkimə müraciət edəndə burada deyək ki, başlayır, üzə çıxır ki, bəli, burada keçirilmiş infeksiya vardır. Bu infeksiyalar hansıdır? Demək, bunlar hansı ki, sidik cinsiyyət sistemində yaşayır və cinsi yolla bir xəstə şəxsdən sağlam adama keçir. Demək, trixomoniyozdur, köbələkdir, gonokokdur, xlamidadır, mikoplazma, uroplazma, sitomegalovirus, gerpes virus, gardnerella və s. Yəni, bunlar demək olar ki, insan orqanizmisinə daxil olur və olandan sonra bəzi infeksiyalar var ki, bunlar 20% halda, 100% halda yox, 20% halda bəzən olur ki, 2 günə, 3 günə silik kanalından kişilərdə axıntı ifrazat olur və eyni zamanda silik ifrazı zamanı yandırma, göynətmə, acıştırma hallarının olması baş verə bilir. Xanımlarda da eyni ilə ola bilər ki, bu 3 günə deyək ki, axıntı olsun qadın orqanlarından, amma bilmək lazımdır ki, bəzən infeksiyaların bədənə daxil olandan sonra onun inkubasyon dövrü üçün bir ay vaxt lazım olur. Bəzən olur ki, 2 ay, 3 aydan sonra bəzi infeksiyalar var ki, bunlar deyək ki, 3 ay sonra üzə çıxa bilir. Əvvəl gizli şəkildə keçirilir, həm qadınlarda, həm kişilərdə. İnkubasyon dövrü gizli gedir, uzun müddət çəkir. Burada bilirsiniz, həm də orqanizmin, hər orqanizm individualdır. Onun deyək ki, ümumi sistemindən, immunitetindən, gücündən asıllığı vardır. Ona görə də burada fərqli ola bilir. Yəni zəifdirsə, dərhal bir üzə verir. Dərhal bir üzə verə bilir. Amma nə qədər güclüdürsə, bir qədər keç. Təqribən bir ay kimi keçikə bilər, bəzən 3 aya qədər keçikə bilər. Belə məqamlar olur. Amma bilmək lazımdır ki, kim spirtli içki qəbul edirsə, deyək ki, onlarda həmən bir az inkubasyon dövür, yəni infeksiyanın üzə çıxması daha tezləşir. Daha demək tez baş verə bilir. Və burada bilirsinizmi, mən bugün istəyərdim ki, İnsanlar arasında yanlış bir fikir var ki, cinsi yolla keçən xəstəlik cinsi əlaqədən 1-3 gün, 5 gün sonra silik kanalından heç bir ifrazat olmadısa, silik ifraz zamanı yandırma göynəmə olmadısa, artıq bu 100% xəstəliyə tutulmayıb. Belə bir yanlış, dolaşıq, absurd bir fikir var. Bu qətiyyən düz deyil. Hər bir kəs bilməlidir ki, 20% halda bu hiss olunur. Yəni, baş verə bilir, 80% halda baş vermir, gizli gedir. Onda mən istəyirdim ki, insanlara deyəm, bəs insanlar sual verə bilər ki, onda nədən bilək ki, bizə xəstəlik keçib və yaxud keçməyib. Burada bilirsinizmi, belə məqamlar baş verir, infeksiyalar, deyək, orqanizmə daxil olandan sonra gizli getsə də onların toksini, zəhəri, deyək, orqanizmdə intoksikasiya yaradır və müəyyən, intoksikasiya əlamətləri kimi üzə çıxan bir məqam olur. Nədir bu? Belə xəstələrdə əgər xəstəlik keçibsə cinsi yoluna və xəstə bilmirsə, yəni heç bir əlamət vermirsə, onda bu insanlarda halsızlıq, yorğunluq, çox tərrəmə baş verə bilər. Eyni zamanda bəzən ola bilir ki, bunlarda baş ağrısı olur. Baş ağrısı günün ikinci yarısı olur, səhər-səhər baş ağrısı olmur. Və bu insanlar bəzən deyir ki, yeməyimi gecikdirdim, əsəbləşdim, onun üçün başım ağrı. Ancaq bilməlidirlər ki, bu xroniki keçirilmiş hər hansı bir infeksiya işarədir. Eyni zamanda belə xəstələrdə çox həddən artıq əsəbilik olur və bu xəstələr zəif qıcığa güclü əsəbləşir, sonra peşman olurlar. Sonda bu xəstələrdə səksənmələr, diskinmələr olur.
Dəyək bunlar yatağında, yuxuda elə bilirlər ki, sanki ayaqları getdi, yıxıldılar, elə bir, uçurma düşdülər, getdilər. Bunu görür, olur bu xəstələrdə, bunu hiss edirlər. Ancaq bilmirlər ki, bunları verən infeksiyanın toksini, zəhəridir ki, hansı ki belə bir əlamət verir. Eyni zamanda xəstələrdə bəzən qorxulu yuxu görmək olur. Bunlar qorxulu yuxu görür, dizini dururlar, ürəkləri əsir, 5-10 dəqiqə sonra özlərinə gəlir. Belə xəstələrin yuxusu pozulur. Bunlar demək 11-12-də yatdım bilmirlər. 11-12-də pastelə girsələr də gecə 3-ə, 4-ə, 5-ə qədər pastelə eşələnirlər, yuxuları gəlir. Bəli, və bu insanları səhərə yaxın şirin yuxu tutur. İstər xanımlar, istər bəylər, yəni bu dediyim bütün əlamətlər hər iki cinsə aiddir. Və bilmək lazımdır ki, səhərə yaxın şirin yuxu olur, səhər həmən insan yuxudan durmaq istəmir. Yəni 11-12-yə qədər bu yatmaq istəyir, əlbəttə. Bildinizmi? Eyni zamanda belə insanlarda deyərdim ki, yuxudan duranda bel quruluğu, bel ağırlar olur. Hı hı. Bu insanlar sanki yatıb dincəlib, yox, yorulub dururlar. Bunlarda bu cür demək yorğunluq olur yuxudan duranda. Eyni zamanda istəyərdim deyəm ki, belə xəstələrdə ürək ağrıları, ürək döyünmə bəzən olur. Ürək çırpınma olur. Cavan insanlardır, deyirlər ürəyim ağrı ki, kardiogram edirlər. Deyirlər, heç nə yoxdur kardiogramada. Heç nə də olmamalıdır bu. Sadəcə olaraq, ürəyə iynə batan kimi ağrının olması, ürəyin döyünməsi, bəzən çırpınması, bəzən təzyiqin qalxması, bəzən enməsi, ani müddətdə təzyiq qalxır, enir və xəstəyə bəzən olur ki, ölüm qorxusu, vahimə yaradır. Xəstə sanki elə bilir ki, indi öləcəkdir. Bildinizmi? Belə bir məqam. Bunu hansı ki biz... Həyat eşkisi sönür belə olarda. Çox özür istəyirəm. Biz davam edəcəyik. Amma telefon zəngimiz var. Tamaşaçımıza alo deyirəm. Sabahınız xeyir olsun. Alo. Telefon zəngimiz kəsildi. Bir daha xatırladım. Telefon nömrəmizi 012-518-06-dır. Mən məsələrim üzrə zəng edim. Və həkimimizə suallarınızla müraciət edin. Və bütün həkimlərin nəzərinə bir daha çatdırıram. Telefon nömrəmizi 056-74-79-01 telefon nömrəmizə zəng edin. Bizimlə əlaqə saxlayın və böyük məmniyyətlə sizi də studiyamızda görmək istəyərdik. Doktor, bəs provokasiya, bəlkə provokasiya etmək olar bu xəstəliyi ki, bu üzə çıxsın nəhayət. Təbii ki, mən istəyərdim ki, bu infeksiyalar sadalayaq, bu buyurun, simptomlarla bitirək, bəli, və provokasiya. Bunlar nə edirlər? Bunlar gedirlər, deyək ki, bu sadaladığımız yuxu pozğunluğu var, baş ağrıları var, diskinmə səksən, bunlar nevropatoloqa müraciət edirlər. Bunlara yuxu dərmanı verirlər və bunlar yuxu dərmanını qəbul edirlər. Yuxu dərmanını qəbul etməklə bu xəstəlikdən qurtardı mı? Qətiyyən yox. Bəlkə fəsadlara səbəb olacaq. Əksinə, tamamilə düz. Bu insan indi özü deyir ki, mən yuxu dərmanları attım, daha da sanki bütün günü piyan kimi gəzmişəm. Bəli. Bilirsinizmi? Burada bu cür məqamlar var. Daha sonra bu xəstələrdə demək olar ki, mədə bağırsaq düz işləmir. Bunlarda çox vaxt köp qaz olur, bəzən qəbizlik, bəzən ishal olur, bəzən qəbizlik, ishal bir-birinə növbələşir, diskomfort, disbalans olur mədə bağırsaq sistemdə. Çox üzr istəyirəm, digər simptomlar haqda da danışacaq. Alo deyirəm tamaşaçımıza, alo. Salam. Salam xanım. Eşidirik sizi, buyurun, təqdim edin özünüzü zəhmət olmasa. Təşəkkür edirik, yaxşı olasınız. Adınızı söyləyin. Bəli. Zəhmət olmasa televizorun səsini alındı ki, mən sizi yaxşı eşidə bilim. Çox xahiş edirəm. Adım Günaydı. Günay xanım. Çox şad oldum. Buyurun Günay xanım, sualınız nədir? 11 ay, ən qısa 10 aydır gəldim, amma uşağımız olmur. Televizorun səsini alın. 11 aydır ailə qurub. Sonsuzluqlu üzrə. Bəli, müayinədən, müalicədən keçmişsinizmi? Müayinə olunmusunuzmu? Həyat yoldaşınız? Bir dəfə müalicə etmişəm. Həyat yoldaşınız da, yoxsa ancaq siz? Həyat yoldaşım yox. Həyat yoldaşınız yox. Özüm. Görsün. Bu da bizim bəlamız. Sualınız olacaq mı tamaşaçımıza? Sual aydındır mı? Bunları sual belə deyək, bunlar hər ikisi gücük gəlməlidir. Təşəkkür edirik, çox sağ olun. Burada hansı sonsuzluqdan söhbət gedir ki? Görürsünüzmü? Bizə müraciət edənlərin əksəriyyəti bugündədir. Ya qadını müalicə edirlər, kişi axtaran yoxdur. Ya kişini müalicə edirlər, xanım heç kimə lazım deyil. Belə sonsuzluq müalicə olunur mu? Yəni bilirsinizmi? Belə deyək, sonsuzluq müalicəsi deyil bu işlər. Bu işlər nədir? Heç burada sonsuzluqla demək olmaz. Əgər kişini tutdularsa, mütləq ona əməliyyat eləməlidirlər. Varkosiyeldən zaddan bir şey tapıb əməliyyat edirlər. Güya sonsuzluq həll olunur. Xanım axtarmırlar. Və yaxud xanımı ginekoloq tapdısa, ginekoloq onu müalicə edir, heç kişisi yadına da düşmür ki, burada yazdıq xanım 10 aydır, bəlkə də müalicə olunur. İnanın, gəlirlər, o qədər bəzən onlara hormonal preparat verirlər ki, xanımlara. Xanımlar şişir. Bəli. Güya hamilə qalmalıdır bu. Bir gəlib bunun kişisini biz yoxluyuruq ki, heç yoxlamayıblar. 3 il, 4 il gedib gəlib kişiyi axtaran yoxdur. Və təzənin kişiyi axtarıb tapıb gətirir, çıxardırıq ortaya ki,
Bu kişide sende mi hiç spermatozoidlerin biri de yoktur. Elbette. Sıfırdır. Veyahut da kim burada aktivlik faiz aşağıdır. Onda ile gelin sizinle birge bütün Bilirsiniz. Tamaşaçılara müraciət edək ki, mənim əzlərim evlat həsrətində olan tamaşaçılar. Özünüzə əziyyət verməyin. Əgər siz müalicədən keçmək istəyirsinizsə, mütləq cütlük şəkildə gəlməlisiniz. Tək xanım və yaxud tək bəy klinikaya gəlməməlidir. Müraciət etmə. Nəyə görə? Zamanınızı itirirsiniz, itirirsiniz. Pulunuzu itirirsiniz, itirirsiniz. Niyə gedirlər, tək gedirlər? Həm xanım, həm bəy getməlidir. İkiniz də gedin, müayinədən keçin. Burada heç bir utanılası bir şey yoxdur axı. Baxın, 10 aydır xanım müalicə olunur. Düzdürmü? 10 ildə gedir. Bəy isə düşünür ki, məndə problem yoxdur. 20 il uşaq. Amma burada ola bilsin ki, sonsuzluq yoxdur. Sadəcə olaraq müayinədən keçmək üçün çox xahiş edirik. Hər zaman söyləyirik. Cütlük şəkildə gəlin. Həyat yoldaşlığı birgə klinikaya müraciət edin. Anonim şəkildə də müraciət edə bilərsiniz. Məhz Dr. Can Polat klinikasına. Adınızı söyləmədən belə gəlin. Əgər utanırsınız, ola bilsin ki, insan deyir ki, utanıram. İstəmirəm ki, bilsinlər ki, mən müraciət etmişəm. Gizli şəkildə də bunu edə bilərsiniz. 69-29-a zəng edin. Əgər 050 və 050 abunəçilərisinizsə, doktor sizə başa salacaq və gəlin müraciət edin. Həkim qəbulu pulsuzdur. Bundan mütləq yararlanın. Bir çox analizlərdə burada endirimlər 30-40% aparılır. Gəlin, müayinədən keçin və inşallah hər biriniz evlat sahibi olacaqsınız. Doktor, siz söylədiniz ki, simptomları sadaladınız. Qorxu var, vahimə basır, yuxusuzluq olur, gec yuxuya gedirlər. Həzm sistemində problem. Sinik ifrazat sistemində yandırma, göymə sistemində. Ən çox da bu onurğa problemi. Bir çox insanlar düşünürlər ki, revmatizmdə və yaxud... Osteoxondrozda düşünürlər. Radikulitim var deyirlər, daha Amma sonra burada deyir ki, reumatoidin artritlerim var deyirlər. Ancaq mən keçən dəfə də dedim, uroplazma oynaq mayesində tapılırsa, Bəli. Bu oynaqda reumatoidin artrit qoyub illərlə dərman verirlər. Klamidi infeksiya belə, klamidanın özü, uroplazmanın özü, deyir ki, bunlar verə bilir. Bir sülyoz, deyir ki, hamısının adı reumatoidin artritdir, hamısının adı duzdu, hamısının adı yeldi, bilirsiniz mi? Burada diferensiasiya etmək məqamı var. Hı hı. Bu mütləq diferensiasiya olunmalıdır ki, hansı infeksiya burada vardır. Və o infeksiyanın konkret dərmanını verəndə ondan sonra o xəstəlikdən azad olmaq olur. Bir sözlə, xəstəliklərdən azad olmaq üçün düzgün ünvan Dr. Can Polat klinikasıdır. Hər birinizə tövsiyə edərdim ki, məhz bu klinikaya müraciət edəsiniz. Doktor, təşəkkür edirəm. Minnətdaram ki, bugün bizimlə idiniz. Faydalı məsləhətləriniz üçün minnətdaram. Və mənim əzizlərim, ilk öncə təbii ki, hər zaman söyləyirəm ki, sizə təşəkkür edirəm ki, hər gün bizə baxırsınız. Bu bir saat ərzində bizimlə siz bizi burada tək qoymursunuz. Mən Lalə sizinlə sabaha qədər sağollaşıram. Sabah inşallah 10:30-da görüşərik. Unutmayın ki, həyatın ən gözəl sərvəti dəyəri ilə bizim sağlamlığımızdır. Salamat qalın.